Allah hələ bir məlik göndərmişdi onu yerə. Gəldi, görsətdi özünü, 19 yaşlı idi. Şəhidlik zirvəsinə baxdı. Darıxıram, çox darıxıram onun üçün. Müharibə qəhrəmanlıq Əliağa Məmmədovun alın yazısı idi. O 2001-ci ildə, yəni Dağlıq Qarabağ münaqişəsinin həll olunmadığı, insanlarımızın ağrılı dönəmində dünyaya gəlsə də, müharibənin acısını hər zaman canında hiss edib. Birinci Qarabağ müharibəsində şücaət göstərmiş milli qəhrəman Nazim İsmailov adını daşıyan 80 saylı məktəbin şagirdi olub. Qəhrəmanın adı şərəflə gənc Əliağanın tərcümeyi halını bəziyib. Atası İldəniz Məmmədov oğlunun igidliyini Sovet İttifaqı qəhrəmanı Qafur Məmmədovla müqayisə edir. Onu ikinci Qafur Məmmədov adlandırdı. Özü ki, 1942-ci ildə, yəni həmişə dediyim kimi, Sovet İttifaqı qəhrəmanımız Qafur Məmmədovumuz olur. O da öz zabitini qoruyarkən şəhidlik zirvəsinə qalxmışdı. 75 ildən sonra vətən uğrunda gedən döyüşlərdə Əliağa da həmin hərəkət eləmişdi. Əliağa Məmmədov bir müddət cido ilə məşğul olsa da, hətta yarışlara qatılıb müəyyən nəticələr əldə etsə də, karyerasını tatamidə davam etdirmir. Nuruzlu Əliağa 5 nömrəli peşə liseyində işıq operator ixtisası üzrə təhsil alanda, Azərbaycan Dövlət Akademik Musiqili Teatrda təcrübə keçəndə teatra bağlanır. Səhnəyə işıq tutma missiyasına çevrilir. Teatrın direktoru, əməkdar incisənət xadimi Əlqismət Lalayev söyləyir ki, Əliağa qısa müddətdə kollektivin böyük rəğbətini qazanıb. Əliağa necə böyük bir sevgi ilə burada ətrafında özünə dostlar qazanmışdısa, düşünürəm ki, orduda da eləcə sevgi ilə əhatə olunubdur. Və bu sevgi, bu vətənə, işinə, insanlara böyük sevgisi onu məhz bu şəhidlik zirvəsinə ucaltdı. Biz Əliağanın xatirəsini heç vaxt unutmuruq. Onun haqqında qısa metrajlı bir video çarş çəkmişik. İşıq adam adlanır. Doğrudan da o bir işıq kimi bizim səhnəmizdə yandı və getdi. Hər bir insana qismət olmayan zirvə ona qismət oldu. İşində də çox layiqi, məsuliyyətli, hər şeyi tez qavrayan bir işçi idi. Öz sevgisini qazanmışdı. İşçi heyətində, iş yoldaşlarının arasında, kollektiv arasında da özünü sevdirməyə bacarmışdı. Təəssüflər olsun ki, aramızda yoxdur. Şəhidin anası Samirə Məmmədova oğlunun teatra bağlılığından danışır. Musiqili teatrı çox sevirdi. O ki, orada səhnələr olurdu. O da sevinirdi ki, gəlirdi həvəslə danışırdı. Bizim gecə də qalırdı, deyirdi, biz sənə səhnə quracaq. Mən xoşlayıram, baxıram, maraqlanıram. Bir də görürsən, deyirdi, ana, mənə sabah səhnəni verəcəklər, tamaşanı, mən işığı idarə edəcəm. Deyirdi, balamsa, müxayyət ol, birdən çaşarsa, deyir, yox, mən onu hələ eləyirəm ki, hələ işığı verirəm ki, çox həvəsli, çox inan, hələ sevinə-sevinə danışırdı, hələ bir ki, hələ orada doğulmuşdu, hələ bir laf belə körpə yaşından orada olmuşdu. Şəhid Əliağa Məmmədovun arzuları böyük idi. İncisənət Universitetindən daxil olmaq, həyatını bütünlükdə teatr sənətindən bağlamaq istəyirdi. İncə sənətə istəyir, deyirdi, qoy gəlim, oxuya-oxuya həm işimi davam edirəm, bəlkə gözəl nailiyyətlər əldə edirəm. İşığa çox həvəsi var idi. O hələ onu ürəklə, bir gözəlliklə təsvir edirdi ki, hərdən adamın özündə həvəsi gəlirdi. Əsgər yedənilə gedəndə telefonunu aparırdım, iş yoldaşları ilə danışırdı, maraqlanırdı, işdə nə var, nə yox, nə səhnələr qurulub. Allah həmişə soruşurdu dostlarından, iş yoldaşlarından. Ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilən şəhid Əliağa Məmmədov indi yalnız işıqlı xatirələrdə yaşayır. Ruhuna ehtiramla. Ülviyyə Heydərova, Məmməd Vəliyev, İlçin Tağıyev, Mədəniyyət Xəbərləri.